Geldiğiniz için sizin her birinize teşekkürlerimizi bildiririk. Yanında onu da bildirmek istedim ki bugünkü tedbirde çok mühim bir meseleye həsr olunub. İqlim dəyişmələri üzrə adaptasiya və mitigasiya tədbirləri haqqında əhalinin maraqlı tərəflərinin məlumatlandırılması və maarifləndirilməsi layihəsidir. Rüzgar Ekoloji İctimai Birliğini təmsil edirik biz və bu təşkilat adından 30 illik yaşı var Rüzgar Ekoloji İctimai Birliğinin. Təşkilat adından sizin hamınızı salamlayıram, hamınıza işlərinizdə uğurlar arzulayıram. Xüsusilə ölkəmiz iqlim mərkəzinə çevrildiyi bir dövrdə, yəni keçən il iqlim COP29 Bakıda keçirilib və müəyyən sənədlər qəbul olunub, deməli, hesabatlar dinlənilib, yeni öhdəliklər verilib ölkələrə və bizim ölkə bu ölkələr arasında favorit olub, qabaqcıl ölkə olub, ona qəbul edən ölkə olub və müəyyən məsələlər təbii ki, bizim adımızla bağlıdır, ülkəmizin adı ilə bağlıdır. Ülkəmiz öz xarici siyasətində son aylar, son günlər çox böyük uğurlar qazanır. Buna görə də biz möhtərəm prezidentimizə öz minnətdarlığımızı bildirməliyik. Ülkəmiz həm iqtisadi cəhətdən, həm müdafiə qüdrəti cəhətdən sürətlə inkişaf edir və bu inkişafa hər birimiz öz töhfəmizi verməyə borcluyuz. Yəni, hər kəs öz işlədiyi yerdə çalışır ərazidən, nə iş görməklə asılı olmayaraq, o öz vəzifələrini öhdəsindən gəlməlidir və öz vəzifələrini öhdəsindən gələrkən düşünməlidir ki, o Azərbaycan vətəndaşıdır, Azərbaycan üzərinə iqlim dəyişmələri üzrə müəyyən öhdəliklər götürüb və o öhdəliklərin yerinə getirilməsi uğrunda mübarizə aparılır. Və biz də onu qeyd edeyim ki, bu il ölkəmizdə konstitusiya və suverenlik ili elan olunub və suverenliyimizi də biz bu ərəfədə tam bərpa etmişik, tam əldə etmişik. Konstitusiyamız var, ölkənin əsas qanun sənədidir və o konstitusiyada bizə töhfə olunan bütün məsələləri, həm hüquqlarımızı, həm vəzifələrimizi yerinə getirməliyik. Hüquq deyəndə 39-cu maddə var. Sağlam ətraf mühitdə yaşamaq hüququ. Və bu konstitusiya bizə imkan verir ki, biz hüquqlarımızı müəyyənləşdirir ki, sağlam ətraf mühitdə yaşaya bilir. Bizim hər birimiz bunu tələb etməliyik. Tələb etməyə haqqımız var. 78-ci maddə deyir, hər bir adam ətraf mühitin qorunmasına borc. Yəni, iki məsələ var. Biz ətraf mühitdə, təmiz ətraf mühitdə yaşamalı hüququmuz var. Digər tərəfdən hər birimiz ətraf mühiti qorumaq vəzifəmiz var. Yəni, konstitusiya bu vəzifə və hüquqları bizə verir və bunu harmonik surətdə həyata keçirmək. Bu, ətraf mühit problemləri içərisində mənə belə gəlir ki, iqlim dəyişmələri ən mühüm problemdir. Yəni, çünki iqlim dəyişmələri başqa digər problemləri də şərtləndirir. Səhralaşma, biomüxtəlifliyin degradasiyası, quraqlıq, digər məsələlər əslində iqlim dəyişmələrindən başlayır. İqlim dəyişmələri haqqında qısaca məlumat verirəm. Sizə nə deməkdir? Yəni, planetimizin umumi orta temperaturu son 200 ildə aparılan tədqiqatlarda, yəni 200 il bundan əvvəl nə öyrənilir, nə elənilir, bu belə bir arxivimiz yoxdur. Görünür ki, gördüyünüz o birinci şəkildə görürsünüz, temperatur necə artıb. Deməli, 1800-cü ildən 2020-ci ilə qədər təqribən 1,2 dərəcə temperatur artmışdır. Bu, ilk baxışda balaca görünür, kiçik görünür, amma bunun çox böyük zorluğu var, çox böyük əhəmiyyəti var. Suların deməli məhdudlaşmasında,
səhralaşmada və digər məsələlərdə. Tez-tez getməyin onlarla budur. O görünür ki, temperaturun artması, sağdakı qrafikdən görünür ki, temperaturun artması ilə karbon dioksid qazının atmosferə buraxması arasında çox belə gözəl, yaxşı əlaqələr var, yəni koreliyasiya var. Deməli, bu insan fəaliyyəti nəticəsində karbon dioksid qazı əmələ gəlir. Bu fəaliyyət nədir? Üzvi yanacağın yandırılması. İnsan bütün ömrü boyu müəyyən deməli, öz xörək pişirmək üçün, evlərini qızdırmaq üçün üzvi yanacaqlar, əvvəlcə kömür, sonra neft, qaz, hidrogen enerjisinə çevrilir, atom enerjisi var. Bunun atom enerjisindən karbon dioksid qazı buraxılır. Günəş enerjisindən, külək enerjisindən buraxılır. Amma üzvi yanacağın yandırılmasından buraxılır və bu cür effektlər yaranır. Qısaca, yəni burada hamısı savadlı adamlar siz soruşanda nədən əmələ gəlir? Növbəti slayda, tez-tez biraz keçək. Görürsünüz, sol tərəfdə karbon dioksid qazı olmayan, 200 il bundan əvvəlki vaxtlar, yəni ki, az olanda, üzvi yanacaq yandırılmayanda, insan, yer üzərindəki insanların sayı az olanda, görünən işıqla istilik düşürdü yerə, yer səthinə, aşağıda yer səthini istiliklər. Oradan da infraqırmızı şüalarla atmosferə gedirdi və tarazlıq yaranmışdı, müəyyən temperatur yaranmışdı. Amma indi karbon dioksid qazı sağda yaranıb atmosferdə. O, aşağıdan gedən o infraqırmızı şüaları udur. Yuxarıdan gələn görünən şüaları çox asanlıqla buraxır yer səthinə, yer səthi qızır, amma onun geri qaytarmaq imkanı olmur. Çünki atmosferdə olan CO2 qazı onu udur və yavaş-yavaş temperaturun artması baş verir. Çox yavaş-yavaş görünür, amma indi biz heç bir tədbir görməsək, heç bir iş görməsək, əsrin axırında 4 dərəcə artacaq. 4 dərəcə artmaq artıq çox böyük fəlakətdir. Buzlaqların tam əriməsi, suyun deməli, ciddi defisiti və s. məsələlər bizi deməli, hədələyir, inamla irəliləyir. Bu proses və bunun qarşısını almalıyıq. Bunun qarşısını almaq üçün, sürətli dəyişmənin qarşısını almaq üçün biz müəyyən tədbirlər görməliyik. Əvvəla deyim ki, istixana qazları yaradan təkcə karbon qazı deyil, metan da var orada, amonyak da var və digər qazlar da var, kükürt oksidi də var, azot oksidi də var. Keçin növbəti slayda, tez-tez keçək. Biraz nə eləyəcək? Əgər bu belə olarsa, mənfi təsirləri nədir? Kənd təsərrüfatının məhsullarının aşağı düşməsi, su qıtlığı, nəyin məhv olması, ekosistemlərin məhv olması, insan sağlamlığına təsir, istilik axınları, intensiv yaxışlar, bitkinin vegetasiya dövrünün uzanması və s. çoxlu həm kənd təsərrüfatına, həm insanın həyatına, həm sağlamlığına mənfi təsir göstərən çoxlu deməli, hadisələr baş verəcək. Növbəti slayda tez. Ona görə də bütün dünya birləşib bu iqlim dəyişmələrinə qarşı mübarizəyə. Bu, deməli, 92-ci ildən başlayıb bu Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişmələri üzrə çərçivə konvensiyası, Paris razılaşması, yaşıl sövdələşmə, müxtəlif beynəlxalq sənədlər qəbul olunur və bizim ölkəmizdə o sənədlərin hamısını imzalayır. Və Dünya İqtisadi Forumunun, siz bilirsiniz, Davos Forumu, məşhur forumdur bizim prezidentkidir, 2019-cu ildə imzalayır ki, 2050-ci ilə qədər sıfır emisiyalar. Sıfır emisiyalar o demək diyor ki, biz hamısını kəsəcəyik də, heç kəs yandırmayacaq, heç kəs. Gəlin qızlar, gəlin oturun burada. Qızlar gəlin. Gəlin, bax, iki zorda oturun, iki dənə, gəlin burada. Deməli, bu cür imzalamışıq, o demək deyil ki, bu olmayacaq, olacaq. Amma hər bir ölkənin meşə örtüyü və su səthinin vəziyyəti elə olmalıdır ki, onlar o buraxılan qazı uda bilsin. Və onda təqribən sıfır emisiyalardan danışmaq olur. Növbəti görüşən. Bilirsiniz, COP29 günlərində
deməli, ondan biraz əvvəl sentyabrın 25-də Atom Enerjisi ilə Beynəlxalq Agentlik bizim Xarici İşlər Nazirliyi ilə bir müqavilə imzalamış, bir kontrakt, əməkdaşlıq və o səhiyyə sahəsinin, kənd təsərrüfatı, ətraf mühit sahəsinin deməli, əhatə edir, sıfır emissiyalar COP29-un şərtlərinə əməl etməyi deməli, öhdəliklərinə əməl etməyi. Keçsiniz biraz. Keç. İstixana effekti yaradan qazların payları 65% karbon dioksidə məxsusdur. Digər qazlar görürsünüz azaltır. Keç. Sektorlar üzrə bölgüsü. Ən böyük deməli düşük enerji sektoru. Enerji sektoru bu sahədə ən böyük yeri tutur. Keç. Ölkələr. Görürsünüz. Çin 28%, ABŞ 15%, Hindistan 7% vesaire vesaire. Azərbaycanın payı çox kiçik deyil. O demək deyil ki, Azərbaycan bu işdə iştirak eləməməlidir. Bu işdə iştirak eləməliyik. Sonra Azərbaycanın özündə sektorlar üzrə emissiyalar 75%-i enerji sektoruna düşür. Bizdə 50 milyon ton təqribən istilik qazları atılır, onun 75%-i enerji sektorunda. Ona görə də biz enerji sektorunda işləməliyik. Xüsusilə hökumət proqramları var, dövlətin edir. İndi işğaldan azad olmuş ərazilərdə çox böyük işlər edir. 250 megawatt gücünə yaxın bir güneş stansiyası tikilir, tikilmək üzrə, bitmək üzrədir. Biləsuvar rayonunda 400 megawatt regionda ən böyük deməli, güneş elektrik stansiyası olacaq və bunların hər biri milyonlarla ton karbon dioksidə deməli, qənaət edir. Karbon dioksid bırakılmayacaq. Bir stansiya tikildi 2 milyon ton, o bir stansiya tikildi 3 milyon ton və beləliklə get-gedə karbon dioksid gazı aşağı düşəcək. Bizim götürdüyümüz öhdəlik ki var 35%, 30-cu ildə qədər keçə bilərsiniz. Bu iqlim riskləri də hansı ölkədə çoxdur. Bu bilirsiniz. Bu iqlim dəyişmələrinin göstərdiyi fəlakətlərdir. Bu 2010-cu ildə İmişli, Saatlı, Sabirabad rayonunda Kür-Araq çaylarının daşması və 50 milyon hektar ərazinin su altında qalması, 70 min əhalinin evlərindən didərgin düşməsi doğrudur. O müvəqqəti oldu, sonradan geri qayıtdılar. Amma hər anda ölkəyə 100 milyonlarda, ilkin hesablamağa görə 320 milyon ancaq evlərin tikilməsinə, bərpasına. Amma ekologiyanın, ətraf mühitin bərpasına uzun müddət bu baş verməyəcək, hələ uzun müddət orada işlər aparılacaq. Yəni, bu cür işlərdən qaçmaq üçün biz iqlim dəyişmələrini zəiflətməliyik, mitigasiya etməliyik, yumuşatmalıyıq. Bax, görürsünüz, 35%. 2030-cu ildə 35% azaltmalıyıq 90-cı ilə nəzərə. Biz artıq indi 16-cı ildə bu veriliyib, bu öhdəliklər. Biz artıq onun 27%-ını eləmişik, 8% qalır. Möhtərəm prezidentimiz belə qərar aldı ki, biz 40-cı ilə qədər 40% azaldaq ölkəmlərini ilə qədər. Və o bir ölkələrində öhdəlikləri İran 4%, Gürcistan 15%, Belarus 28% və s. və ilaxır. Bax, bu cür öhdəliklər verilib bizim üzərimizə qoyulur. Keç. Azərbaycanda greenhouse, yəni bu istilik effekti yaradan qazların dəyişməsi, görürsünüz 90-cı ilə nisbətən xeyli azalıb. Bunda bilirsiniz də nədən? 90-cı ildə Böyük Sovetlər Birliyi var idi. Təkcə neft maşın qayırmasının böyük bir hissəsi Azərbaycanda yerləşirdi. 70% neft maşın qayırması. Sonra onlar bağlandı, dezintegrasiya oldu. Bir qismine görə azaldı, bir qismine isə ölkənin apardığı prioritetlərimiz var, milli prioritetlərimiz var. Milli prioritetlərimiz var və bu prioritetlərin 5-incisi təmiz ətraf mühit və yaşıl artım ölkəsinə çevirmək ölkəmizi. Ölkəmizi yaşıl artım ölkəsinə çevirmək və siz
deməli, təmiz ətraf mühit və yaşıl artım ölkəsinə çevrilmək və göründüyü kimi yaxın gələcəkdə bu həyata keçiriləcək, işğaldan azad olunmuş ərazilərdə bu baş verir. Artıq təmiz enerjilər qurulur orada. Deməli, su elektrik stansiyaları, deməli, günəş elektrik stansiyaları və orada ideal olaraq təqribən 12.000 kvadrat kilometrdə ideal, belə, təmiz bir ətraf mühit yaradılsa, iqlim dəyişmələrində az təşkil, növbəti silahı düşünməli. Biz nə edə bilərik? Biz də öz həyatyanı təsərrüfatlarımızda. Bilirsiniz, Azərbaycanda istifadə olunan enerjinin 45% et təsərrüfatlarında istifadə olunur. Bu kombilər, bu sobalar, bu digər kafe restoranlar, bunların hamısı, bu mangallar, Bakıda Bakıxanov vəsəbəsindən o aşırımı inib Bakıya baxanda Çobanzadə küçəsinə sanki orada yanğın olur axşamüstü. Yəni, burada da tədbirlər görülür. Biz burada işlərimizi qaydasına salmalıyıq. Bizim kənd təsərrüfatı böyük inkişafdadır. Arıçılıq təsərrüfatları var. Yaylaqlar var, qışlaqlar var. İsmaili üçün yaylaqlar çox xarakterikdir. Aran rayonlarında qışlaqlar var. Bunlar elektrik enerjisindən kənarda yerləşir. Ora hər birisinə dirəklərlə enerji çəkmək, xətlər çəkmək çox çətindir. Ona görə də bizim layihənin məqsədlərindən biri kiçik enerji, kiçik günəş qurğularını təbdir etmək. 5 kilovat, 3 kilovat, 10 kilovat hər bir kiçik restoran, ferma. Siz bilirsiniz, yəqin Avropaya uçanda təyyarələrlə görürsünüz aşağıda. Rumıniyadan başlayaraq da Böyük Britaniyaya qədər bütün o ərazilərdə termik təsərrüfatlarda 3, 5, 7 külək enerjisi var. Siz onu yuxarıda samadına baxanda görürük. Onlar hamısı öz enerji ehtiyaclarını olacaq. Hər fermer öz təsərrüfatına işıq çəkmiş olsaydı, elektrik xətlər çəkmiş olsaydı, bu çox baha başa gələrdi. Ona görə də sadəcə olaraq həmin ərazidə çox da baha olamayan 105.000 manata bu başa gəlir. Bir neçə 2-3 inəyi satsa, bəlkə də bir inəyi satsa, bunu və il uzunu orada ocaq yandırıb, günəş harada baxır. Biz indi icazə verilir evlərini qalmalı. Əlbəttə ki, icazə verilir. Evet, icazə verilir. Türkiyədə evli satanda adamlar evi baha satsın deyə yazırlar ki, nəsil belədir, kvadraturası belə filan, günəş enerjisi ilə təmin olunur. Antalya tərəfdə o Aralı dənizi sahələrində evlərin üstü hamısı günəş bataryaları. Biz də vururuq, biz də bağlandıq, Bakıda artıq günəş bataryaları vururuq. Baxın ki, Bakıda qədim zamanlarda olan Abşeronda quyulardan suyu külək mühərrikləri ilə çıxartırlar. Mənim yadıma gəlir ki, bizə də gənc olanda onlar qalmışdı, indi elektriklə çıxarırlar, hər yeri elektrik çəkilib. Amma tezliklə bu məsələlərdə günəş və enerjisini əldə edir. Biz sən bir də iqlim dəyişikliklərinin azaldılmasında meşələrin su tutarlarına rolu. Meşələr karbon dioksid qazını udur. Meşə ərazisi bizim əsrin əvvəllərində Azərbaycanda 45%-ə qədər olur. Yarıya qədər meşə olur. İndi 10-12%'dir. Onun da meşə fonduna girirsən, çoxu ağaclar deyil. Ağaclar azdır, çox ağacları artırmaq lazım. Bizim Ekologiya və Təbii Sərvətlər Nazirliyi 2001-ci ildən 2001-ci ildən bunu deməli yaradandan bəri bir qədər yol kənarı meşələr salınıb. Bakıdan 4 istiqamətdə həm Səlyan, həm Hacıqabul, həm Şamaxı istiqamətində bütün yollar meşələşir. 8 dənə meşə salma idarəsi, meşə salma deməli layihələri yerinə yetirilir. Ona görə də yaşıllıqlar çox olmalıdır, meşə əraziləri artırılmalıdır,
insanlar artır. Bir var 2 milyard insanla iş görmək, bir də var 7 milyard. İnsanlar artır, onların yerləşməsində, şəhər salmada müəyyən qaydaları işləməliyik. Amma bizim bugünkü borcumuz təbliğ etmək günəş, külək enerjisini. İndi Rövşən müəllim bizim coğrafiya üzrə, fəlsəfə doktoru bizim gəncliyimizin deməli, ən parlaq nümayəndələrindən biri. Əvvəlcə mən bunu deyim, sonra o danışacağım. Bizdə günəş enerjisinin potensialı 23.000 megawattdır. Külək 3.000 megawatt, biyoenerji 380.000 megawatt, dağ çayları 520 megawatt. Amma bizim deməli, ehtiyacımız indi bu dəqiqə Azərbaycanda elektrik enerjisinin qoyulan gücü 8.000 megawattdır. 8.000 megawattlara 23.000 megawatt. Deməli, günəş, külək enerjisi ilə bunu ölçmək olar. Amma onun problemləri var. Şimdi Rövşən müəllim bu barədə deyəcək. Amma mənim deyəcəyim söz odur ki, bunu təbliğ eləmək lazımdır. Bu fermer təsərrüfatı, arasılıq təsərrüfatları, ondan sonra digər deməli, dağlarda, bu çaylarda, deməli, bu uzaq yerləşən, elektrik xəttindən uzaq yerləşən əhali bu enerjilərdən istifadə edir. Gəlin qızlar oturun burası. Gəlin ki, burası çox yaxşıdır da. Yaxşıdır. Seminar iştirakçıları, çox sağ olun ki, vaxtınızı ayırıb gəlmişsiniz. Mən də demək, İslam bələdinin çıxışına əlavə olaraq alternativ enerjiden istifadənin əhəmiyyəti haqqında və iqlim dəyişmələrində onun rolu haqqında məlumat vermək istəyək. Növbəti slayda. İqlim dəyişmələri əlbəttə təbii prosesdir, əsrlər boyu bu baş verir. Amma insan fəaliyyəti nəticəsində təxminən 200 il bundan öncə sənayeləşmə sürətləndiyi vaxtdan bəri hasilat sənayesi ilə başlayıb bu birinci sənaye inqilabı zamanı 18-ci əsrin sonu, 19-cu əsrin əvvəllərində kömürün intensiv çıxarılması, daha sonra neft hasilatının 20-ci əsrdə genişlənməsi, üzvü yanacağın, yəni üzvü yanacaq nədir? Kömür, qaz, neft bunları çıxaran zaman ətraf mühitə xeyli zərərli maddələr atılır. Onlar sağlamlığa təsir etməklə yanaşı iqlim dəyişmələrinə səbəb olur, istixana effektinin yaranmasına səbəb olur. Çünki o zərərli elementlərin konsentrasiyası, miqdarı artdıqca havada istiləşmə güclənir. Yəni, məsələn, havada karbon qazı nə qədər çox olarsa, karbonun miqdarı çox olarsa istiləşmə gedir havada. Bunu istixana effekti haqqında İslam bələdində məlumat verdi o qazlar haqqında. Təsəvvür edin ki, bir maşın günün altında dayanır, günəş şüaları asanlıqla onun içərisində daxil olur. Yarım saatdan sonra artıq içəridə dayanmaq mümkün deyil. Çünki şüşədən nüfuz edib gəlmiş şüalar özü istilik artıq geriyə çıxa bilmir. Yerdə də bu proses gedir. Atmosfer onu örtsə də günəş şüaları yerə daxil olur və bu əslində yaxşı prosesdir. Yəni, istixana effekti yerin temperaturunu optimal yaşayış şəraiti üçün saxlayır. Əgər bu olmasaydı, yerin orta temperaturu -18 dərəcə olardı. Amma artıq minilliklər ərzində təbiət özünü tənzimləyir, temperatur optimal hala gəlir. Artıq sənaye müəssisələrindən çıxan, nəqliyyat vasitələrindən çıxan zəhərli qazlar bayaq qeyd etdiyim kimi bu effekti artırmasına səbəb olur və nəticədə demək, temperaturun 1 dərəcə artması belə İslam bələdinin qeyd etdiyi kimi buzlaqların əlməsinə, Antarktidadakı buzlaqların əlməsinə səbəb olur, dünya okeanı səviyyəsi qalxır, dağ buzlaqları kiçilir, vaxtaşırı, təbiət fəlakətlər baş verir. Yəni, bütün bir zəncirvari olaraq bu proseslər gedir. Ona görə də bunların qarşısını almaq üçün və iqlim dəyişmələrinin sürətlənməsinin qarşısını almaq üçün bu neyləmək lazımdır? Bu emissiyaları azaltmaq lazımdır. Karbon qazının miqdarı, emissiyasını, yəni buraxılmasını azaltmaq lazımdır. Metan qazının emissiyasını azaltmaq lazımdır. Demək, azot oksidini, bu üç
karbon qazı, metan qazı, azot oksidi. Ölçənlərin Bunlar əsas Bu evlərə quraşdırıla biləcək panellər, bu günlərin evlərin isidilməsində də eyni zamanda, yəni qazın əvəzinə. Bunları yəni insanlara necə başa gələ bilər? Yəni, necə başa gələ bilər, necə başa rahatlaşdırmaq şansı varmı? Bir kilowatt güc əldə etmək üçün təqribən 3 kvadrat metr bir panel lazımdır. Mən onu bir şəkildə bir təsərrüfat üçün qoydum. 8 metrəlik, 8 kvadrat metr, 4-ün 2-yə. Təqribən 3000 manata yaxın başa gəldi. Düzü istəyirəm, aldıq, quraşdırdıq evlərimizə, ondan ötürü əlavə vergi ödəmək. Yox, vergi ödəməyəcəksiniz, adam gəlib kəsiləcək, ondan sonra onun yalnız onun xidmət var da, onun üstünün tozu arada var, tozlu yerlərdə toz olur, toz olanda günəşi yaxşı da vermir, təmizləyirsiniz 2-3 aydan bir dəfə, yağış yağacaq, yuyacaq. Çünki İsmaildə də düzü istəyirəm, bu istilik məsələsi bizdə 8-9 ay qış gedir. Bu İsmaildə qazla belə deyək də, isitmək biz üçün də belə onsuz da problem deyil. Bir dəfə 3000-5000 qoşub onu eləsə, qalan tutarız. İsti su məsələsi. Onda kollektoru var, onu da vurmuşuq. Termel 2020 təsərrüfatı var, Çeşməli Bələdiyyəsində Şəkiyə girilməkdədir. Bu da böyle 1 kvadrat metrdir. Yəni biraz az verir, amma hər halda qadınların əlindən tutur. 50 litr saatda su verir, isti su. 70, 80, 90 dərəcə, onu soyuq suyla qarışdıranda kifayət dərəcədə bu sadəcə olaraq kollektordur. Güneşin şurasının arasıyla su keçir, suyu da qızdırır. Yəni bilirsiniz, bu artıq dünyanın birçok ölkələrində bu benimsənilmiş texnologiyalardır, hazırdır. Bizim burada deməyimiz bu layihələr agentlik ki, Biz bu istiləşmədən danışırıq. Bu qlobal istiləşmənin əsas prinsiplər, bu dövlət üzərində olan proqramlardır. Bizim vətəndaş kimi əsas öhdəliklərimiz odur ki, bizim ekoloji mədəniyyətimiz çox zəifdir. Hər anda biz təbiətə mənfi təsirləri göstəririk. Ailədən tutmuş, evdən tutmuş, iş yerindən tutmuş, hər yerdə, hər sahədə. Tullantılar, hər yer tullantılara qərb olur. Bu tullantılar o plastik qablaşdırma deyilir. Plastik qablaşdırmanın insan orqanizmə, təbiətə nə qədər ziyanlı olduğunu belə desək, hər birimiz bilirik. Bilərəkdən toplayırıq, yandırırıq, o tüstünü, o zəhəri insanlara paylayırıq, təbiətə paylayırıq. Bunlar hamısı böyük bir bəladır. Onun üçün biz bu sahədə özümüzü bu mədəniyyəti formalaşdırmalıyıq. Böyükdən tutmuş balacaya kimi, hər bir yerdə. Misal üçün görürük, tullayır, kimsə zibili, belə yan keçirir ki, tullayır, tullayır da. Amma buna qarşı ictimai bizdə qına çox zəifdir. Deyilir ki, deyəcək ki, bu falan kəs satqındır. Sən mən satqın deyil, sən mənim sağlamlığımla təsir göstərsən. Hər bir vətəndaş o işi görməlidir. Yox, niyə biz hər dəfə misal çəkirik, görürük, Avropada zibilliyi var. Avropada da zibilxanalar var. Amma Avropada insanların bəzi sahədə bu ekoloji mədəniyyəti bizlərdən, belə deyil, səmimi etiraf edilir, bizlərdən yaxşıdır. Yəni onlar biri görüb atanda o sakit dayanır. Amma biz susuruq. Yanındakı adam deməlidir. Bax, indi deyirik ki, cərimələr qalxır. Belə desəm ki, əslində inkişaf etmiş ölkələrdə hamısı büdcə cərimələrin sayəsində formalaşır. Yəni nefti, qazı olmayan ölkələr, qismən kənd təsərrüfatı olan ölkələr bu büdcənin formalaşması üçün əsas cərimələrdən istifadə edir. Bu cərimə də insanları ən böyük mədəniyyətə cəlb edən bir üsuldur. Yəni bu maddiyyat tərəfdən əzab çəkəndə bu 300 manatı qazanmaq çox çətindir. Amma bir dəfə atıb bunu 300 manat cərimə edəndə o inandırıb sizə ikinci bir dəfə o addım atasıdır. Yəni biz ona görə də özümüzü bu sahədə qismən olsa formalaşdıra bilsək, o digər məsələlərdə, o iri məsələlərdə, qlobal məsələlərdə bunlar dövlətin həm prioritet məsələlərdir, həm dövlət qarşısında qalıb duran məsələlərdir. Dövlət bunların öhdəsindən gələcək. Yəni zamanla, tədricən gələsidir. Və yaxud qeyd elədiniz,
düzdür, Azərbaycan günəş enerjisi verir, 365 günün hardasa 286 gündən yuxarısı bizdə günəşli hava şəraitidir. Yəni bu əlverişli bir göstəricidir ki, günəş enerjisindən səmərəli istifadə edilmək. Dağ çaylarımız var, yəni su enerjisindən istifadə edilmək. Xəzəryanı sahələrimiz var, külək enerjisindən istifadə edilmək. Hər sahədə biz perspektivliyiz. İndi bu dediklərimiz Şərqi Zəngəzur iqtisadi zonasında ilk orada başlayıb, orada tətbiq edilib tapasıdır. Yəni ki, Qarabağ zonasında bu sahədə işlər görülür. Yəni ki, orada yekunlaşandan sonra Azərbaycanın digər iqtisadi zonalarında bu sahədə bu işlər görülür. Yəni bu dövlətin öz qarşısında qoyduğu, o COP29 demirik, o dövlətlər qarşısında qoyulan bir prioritet məsələdir. Yəni, ətraf mühitə təsirin, mənfi təsirin azaldılması sahəsində görülən işlər. İndi hal-hazırda bir dəqiqə karbon ayaq izi deyilən bir tezimiz var. Hanıma söz verməsi. Söz verməyi o mənə söz verir. İndi bağlasınız nasıl? Ya daha doğrusu sözlərini bilsin. Hörmətli Rüzgar Ekoloji İctimai Birliyinin nümayəndələri, dəyərli qonaqlarımız, hamımızı Uşaq və Ailələrə Dəstək Mərkəzinin adından salamlayıram. Və çox sağ olun deyirəm ki, bu əhəmiyyətli tədbiri məhz bizim mərkəzimizdə keçirsiniz. Bizim üçün olduqca qürur vericidir və inanıram ki, əməkdaşlığımız ailələrin, qadınların və eyni zamanda cəmiyyətin inkişafında böyük rol oynayacaq. Təşəkkür edirəm. Sağ olun.